Su doldurdum, yeni su. Eskisini taxdım, indi qoyuram təzədən. Yəni bu, belə deyim də xanımlar sizə. Gündəlik bundan evi belə silsin, elə silsin, gözləməyin. Oğlum da açıb tapağını, oğlumun bir iki yıldır zirci bir toz torpaq. Bir günə yığılıb, baxın bu, bir günə bu evdən yığılıb. Bir təmizləyəcəm. Belə işləsin, təmizləsin, ağlı güzəl olsun. Yəni, bunları yığıb içinə. İndi mən bunu boşaldacağım. Baxın saça görürsünüz saçlarımdır mənim. Filtrini falan dəyişəcəm. Filtrini dəyişəcəm deyirəm. İçinin təmizləyəcəm. Ondan sonra yenidən qoşacağam. Belə bir filtri var qızlar. İçini boşaltdım. Gördüm ki artıq filtri də dolub. Bunu ya yuyacağam suyun altında ya da şotka ilə təmizləyəcəm. Və bu şotkalarını da təmizləyəcəm. Yəni bunlar təmiz olsa həqiqətən daha yaxşı olar düşünürəm. Burada sensorlar var. Onları da təmizləyəcəm tozdan. Və bunu görünətər çıxır. Həqiqətən hədiyə buradan çıxır. Açılır. Burada tüklər var, görürsünüz qızlar, maşallah. Mənim saçımın tükləri damız dolaşıb bura. Bunları təmizləyəcəm indi. Qızlar, əsas bu filtridir. Bax, bunu təmizlədim. Bunu yumaq olur. Bunu isə ayda bir dəfə yuyub qəşəng qurutmaq lazımdır. Çıxan tozlara baxın. Bunu isə mən eləyirəm. Belə qəşəng. Baxın, görsən nə çıxır. Olsun, rahat olsun, rahat olsun. Elə bunu eləməzəm. Burada da belə eləyirəm, qəşəng səliyəm. Başına vururam, çünki içindəkilər tökülür. Hiç yumağa ehtiyac yoxdur. Və yerinə qoyacağım. Söz açığı, bir qoyacağım. Biz bir. Yardımdan çıxır hərdə. Və salam, həm tosuranlasın, həm də silsin. Harada qalıbsa, bir geri gələcək. Dəmirləri dəyə dəyə yırtılır dəyə. Bunu alandan sonra tarafımızın altı həmçə tərtəmiz olacaq. Divamızın altı.